Mayın 17-si akşam saatlerinde Bakının Yasamal rayonunda güclü yangın baş verib. Hadisə 22:30 radələrində Çingiz Mustafayev küçəsində yerləşən 3 mərtəbəli yaşayış binasında qeydə alınıb. Hazırda da kadrlardan da gördüyünüz kimi hüquq mühafizə orqanlarının əməkdaşları, insanları, vətəndaşları, yəni həm binada yaşayan sakinləri, həm də digər paytaxt sakinlərini hər hansı bir yaşanacaq təhlükənin qarşısını almaq məqsədi ilə ərazidən kənarlaşdırmağa çalışırlar və qeyd edim ki, hazırda yangının söndürülməsi üzrə işlər davam etdirilir. Bina sakinləri təhlükəsiz əraziyə təxliyə olunublar. Yangın nəticəsində 7 nəfər xilas edilib. Ev üçüncü mərtəbədən başlayıb yanmağa. Biz hələ suluyurduk ki, keçməsin. Şükür Allah'a keçməyib. Sizdə xəsarət alan yoxdur ki? Yox, yox, yox. Qonşulardan gəlmişəm, hadisə ilə bağlı hələ məlumatım yoxdur. Xəsarət alan heç nə yoxdur. Yəni evlər bərbat günə qaldı. Elektrik məqaləti, elektrik. Ancaq yağın belə şeylərdən olur. Nəticə də göz qabağındadır. Heç kimə ziyan dəyir. Əraziyə Fövqəladə Hallar Nazirliyinin yangın söndürmə briqadaları, hüquq mühafizə orqanlarının əməkdaşları və təcili tibbi yardım briqadaları cəlb olunub. Fövqəladə Hallar Nazirliyindən verilən açıqlamaya görə, yangın zamanı bir nəfər, binanın ikinci mərtəbəsində yaşayan 1948-ci il təvəllüdlü Abdullayeva Yelen Amirovna ölüb. Yağının söndürülməsinə ümumilikdə xüsusi riski iflas etmə xidmətlə birlikdə 18 texnika, 92 nəfər şəxsiyyət cəlb olunmuş. Yağın 35 dəqiqə ərzində yağın bölmələri tərəfindən lokallaşdırılmışdır. Yağının söndürülməsi zamanı yağın bölmələri arasında xəsarət alan olmamışdır. Hal-hazırda hadisə yerində Dövlət Yağın Nəzarət Xidmətinin, eləcə də Fövqəladə Hallar Nazirliyinin və müvafiq qurumların təhqiqat qrupları yağının baş vermə səbəblərini araşdırır. Qeyd edək ki, hadisə nəticəsində 2 mənzil və ümumi istifadədə olan eyvan 75 kvadrat metr sahədə yanıb. Digər mənzillər isə yanğından mühafizə olunub. Yanğının baş vermə səbəbləri araşdırılır.